Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bu videomuzda sizlər üçün DİM Test 2025 90-cı sualdan başlayırıq oksigen mövzusundan. Qeyd edib ki, müəyyən texniki nasazlıqlar oldu deyə 90-cı sualda dayandıq. 89-da daha doğrusu. İndi isə 90-cı sualdan davam edəcəyik. 90-cı sual bu il gəldi toplayaq yeni sualdır. Yazır ki, metallurgiya zavodlarında xüsusən polad əridilməsi və təmizləməsi proseslərində oksigen qazından istifadə olunur. Oksigen qazından istifadə zamanı yüksək temperatur əldə edilir və yanma reaksiyaları metalların ərimə prosesini sürətləndirir. Lap yaxşı. Prosesin sonunda karbon qazı və su əmələ gəlir. Hər dəqiqədə 0,6 mol oksigen qazı sərf olunursa, zavodun 1 saatlıq oksigen tələbatını mol ilə tapılır. Lap yaxşı. Və 1 dəqiqədə deməli nə qədər oksigen sərf olunur? 0,6 mol oksigen sərf olunursa, heç nə. 5-ci bir riyaziyyatdır. 1 saat da 1 saat neçə dəqiqədir? 60 dəqiqədir. Özə sual verəsən bəs 60 dəqiqəyə neçə mol lazım? X. 60-ı da vuracağıq nəyə? 0,6 eləcə 36. 90-cı sualdır. Şahane hesablamadım. Belə. Keçək 91-ci suala. 91-də nə istəyirsin? Burada da yenə yazır ki, metallurgiya zavodlarında deməli, prosesin sürətləməsi yüksək temperatur əldə etmək üçün oksigen qazı istifadə. Bu proseslərdə istifadə olunan oksigen qazını əsasən havadan alırlar. Neçə litr havadan gündəlik istifadə üçün lazım olan 84 mol oksigen alındığını hesablayın. Və birinci növbədə 84 mol oksigen normal şəraitdə görə neçə litr eləyir? 1 mol normal şəraitdə 22,4 deyə 84-ü vururam 22,4-ə. 84 vur 22, deməli 84 vur 22,4. Dəqiqə 84 vur 22,4 eləyir. Deməli, 1881,6. 1881,6 litr elir oksigen. Arkadaşlar, havanın hamısı oksigen deyil, axı cəmi 21% oksigendir. 1881,6 litr oksigenə deyərsəm 21%. Havanın ümumi həcminə 100% isə buna da bir A deyək. Buradan A-nı tapsaq, hesablayaq bunu. Belə 21-ə cavab verici 8960. Mən nə qədər hava götürməliyəm ki, onun 21%-i deməli 1881,6 eləsin. Yəni bu qədər. Çətin sual deyil. Keçək 92-ci suala. Bir balıqçılıq təsərrüfatında suyun oksigen səviyyəsini artırmaq üçün kalium permanqat məhsulundan istifadə edilir və kalium permanqat suda həll oldu, aşağıdakı kimi oksidaşma reduksiya reaksiyası gedir və oksigen qazı əmələ gəlir. Təsərrüfat sahəsindəki gölməçənin həcmi 10.000 litr və suya buraxmalı olan oksigen qazının gündəlik norması isə hər litr su üçün 0,10-də 75 moldur. Demək olar 1 litr su üçün bizə nə qədər oksigen lazımdır? Deməli 0,1000-də 75 mol bizə deməli nə lazımdır? Oksigen lazımdır. İndi özümə sual verəcəm. Bəs yaxşı, 10.000 litr su üçün mənə neçə mol oksigen lazımdır? Deməli 0-dan vuranda 10.000-ə vuranda 4 dənə sağa gəlir, elə deyil? 4 dənə sağa gəlir. Olur 75 olur da. Bir dəqiqədə yeni dəqiq hesablayaq. 0-dan deməli 10.000-də 75, 0,0075 vurulsun. Deməli 10.000 cavab verir 75 mol. Deməli uşaqlar bizə lazım olan oksigen 75 moldur. Deməli tənnimizi yazırıq. 4 kalium permanganat üzərinə gəlinsin 2 dənə H2O, alınır 4 dənə mangan O2, verib də hazır tənliyi bizə 4 dənə kalium OH, bir də 3 mol oksigen. Qardaş, 3 mol oksigen almaq üçün mənə nə qədər kalium permanganat lazımdır? 4 vurulsun 158 qram da bu arada. Özümə sual verəcəm, bəs 75-ə nə qədər lazımdır? Ona da bir A deyək. A bərabərdir buradan. 4 vur 158, deməli, onu da vururam 75-ə daha doğrusu. Cavab eləyəcək 7400, onu da böləcəyik 3-ə. Eləyəcək uşaqlar 15800 qram. 15800 qram eləyəcək. Amma mənə kiloqramla istəyir, bax, neçə kiloqram? 1 kiloqram 1000 qram olduğuna görə bunu 1000-ə bölürəm və edir 15,8 kiloqram. Əslən, bu daha rahat hesablaya bilərdim. 3-dən 25 eləyirsə, yəni belə saat. Nəysə, olsun, problem deyil. Olsa kalkulatorum var deyə rahatam. Gələk 93-cü suala. Kalium xlorat. Kalium xloratın parçalanmasını yazıram mangan O2 katalizatoru ilə. Bu zaman nə alınır? Kalium xlor, bir də oksigen alır. 3 dənə oksigen burada, 2 dənə burada. Bunu 3-ə vursam, bunu 2-yə vursam bərabərləşir. Deməli, arkadaşlar, bərkdən azalmasının səbəb nədir? Oksigenin burada, belə deyək də, uçub getməsidir. Toplam 600 qram idi.
1,6 azalıbsa nə qədər deməkdir bu? 9,6 qram burada deməli azalma var deməkdir qardaş. Azalma da uçan oksigen qazına görədir. Burada nə qədər oksigen var? 3 mol oksigen var da 96 qram eləyir də. 96 qram azalma olanda neçə mol kalium klor əmələ gəlir? 2 mol əmələ gəlirsə, özümə sual verəcəm. Bəs 9,6 qram azalma olsaydı nə qədər əmələ gəldi? Buradan x tapıram 0,2 mol 93-cü sual. Gələk 94-cü suala. Eyni mahiyyətli sualdır uşaqlar. Burada isə 6,4%dir. Eyni sualda onu özünüz yazarsınız. Eyni sualdır. Gələk növbəti 95-ci suala. Burada da yenə də eyni mahiyyətli sualdır. Neçə litr oksigen sərf olunur? Bunu yazaq istəyirsiniz. Deməli, kalium kloratın parçalanmasıdır manqan O2 ilə. Nə alınır? Kalium klor və oksigen alınır. Bayaqdan bunu bir nistədə yazmışam. Bura 3 düşür, ya daha doğrusu bura 2 düşür. Bura 3 düşür, bura 2 düşür, burada 2. Burada bərk kütlənin azalmasına səbəb oksigen qazının uçmasıdır. 800-ün 8%-ni tapıram. Elib 64. 64 qram. Burada nə var? Azalma var. Arkadaşlar, burada 3 mol oksigenə 96 qramdır. 96 qram. 96 qram azalma olanda bu neçə mol idi? 3 mol deyildi. 3 mol normal şərtdə neçə litr eləyir? 1 mol 22,4 isə 3 mol 67,2 litr eləyir də. Özümə sual verəcəm. Bəs 64 qram azalma olsaydı bu neçə litr olardı? X. X də buradan tapıram. Deməli. Eləyir. Bir dəqiqə gözləyin inşallah. Bir dəqiqə hesablayın. Demək 64 ilə 16-nın ikisini ixtisar eləyək. 16-ya bölək. Bu eləyir 4. Bu da eləyir. Ya da 32-yə bölək istəyirsən. 32-yə bölsəm bu 2 eləyir. Bu da 3 eləyir. Baxmara sadələşir nisbətən. Burada da deməli 3x bərabərdir. 67,2 vur 2. 67,2-ni vururam 2-yə. Bölürəm nəyə? 3-ə. Cavab edəcək 44,8. Burada. Gələk 96-cı suala. Görə 96-dan eləyəcəyik. 96-cı sualda yazır ki, 10,1 qram kalium nitratın termiki parçalanmasından. Deməli, kalium nitratı parçalayaq. Kalium NO2 nəyə parçalanır? Kalium NO2-yə, bir də O2-yə. Burada hər şey düzdür, bir dənə oksigenden başqa. Solda 3 dənə oksigen var, sağda 4 dənə. Deməli, bura 0,5 yazsam, 0,5-i 2-yə vursam, 1, 1, bu da 2, 3 gördün, düzəldir. Xoşun gəlmə, hər tərəfi 2-yə vura bilərsin, amma ehtiyac yoxdur məncə. Deməli, bizə 10,1 veribdir. Şu ala kalium nitratı, burada yazıram 101. 101 qramdan neçə mol alınır? 0,5 mol oksigen alınmır. Bəs 10,1-dən nə qədər alınır? Tapıram 0,5 mol. Həmin oksigeni gətirib çırpıram hidrogenin təpəsinə. H2 plus O2 bizə nə verir? H2O verir. Buraya 2 yazıram, burada 2 yazıram. Nə qədər oksigenimiz var? 0,5 mol. Şöyle 1 mol sudan 1 mol oksigenə nə qədər su alır? 36 qram alınmır. 2 moldur da. 0,5 elə bir Y deyirəm. Y də bərabərdir buradan. 0,5'e vururam 36'ya. 0,5 vurursun 36. Eləcə 1,8. 96-cı sual. Keçək 97-ci sual. Şu an 97-ci sualda bunun eynisidir. Sadəcə burada natrium nitrat yazacaqsan. Natrium nitrat parçalanır nəyə? Natrium NO2-yə, bir də O2-yə. Eyni mahiyyətdir. Burada 85-dən nə qədər alınır? 0,5 alınırsa 8,5-dən nə qədər alınacaq? X də bərabərdir buradan 0,5. Qalan hesablama yuxarıda olduğu kimi inşallah. Eyni sualda. Davam eləyək növbəti 98-ci sualla. X elementi oksigen X2 O3 birləşməsi əmələ gətirir. Qrafik yazsan X elementin nisbi atom kütləsini müəyyən edin. Deməli, qardaş, birinci növbədə yazıram X üzərinə gəlirsin. O2 bizə nə verir? X2 O3 verir. Əmsallaşdıram. Burada 3 oksigen, burada 2-dən. Bunu 2-yə vururam, bunu 3-yə vururam, burada 4 yazıram. Deməli, uşaqlar, burada oksigen 10,2-də başlayıbdır, 5,4 fikir və oksigen 10,2-də başlayıb, 5,4-də dayanıbdır. 10,2-dən 5,4-ü çıxıram. Sərfiyyat 4,8-dir. Buraya yazıram 4,8. Nə qədər burada X2 alınıbdır? 10,2. Elə deyil, 10,2 alınıbdır. Yəni, biraz da irəli gedib, burada 10,2-dən 4,8-i çıxaram. 10,2-dən də 4,8-i çıxaram. 5,4-də burada X reaksiya daxil oldu. Hər şey daha hazırdır. Oksigenin kütləsi 16-dır. Deməli, burada 6 oksigen var da. 3, 2, 6, 6-ını da vur 16-ya. 96, X-i bilmirəm, bilsəydim 4-də vurardım. Vəssalam. Buradan adi bir tənlikdir.
4x vurulsun 4,8 bərabərdir 96 vurulsun 5,4. Şurada buradan x tapırsan 27. Alüminyum 2O3-də. Bax belə. Uşaqlar, indi keçək 99-cu suala. Görək 99-da nə edəcəyik? Bu sual 4-cü qrupların qəbul imtahanında istifadə olunmuş bir sualdır. Deyir ki, 1 və 2-ci qabların hər birində 9,3 deməli, vur 10 üstü 23 qədər molekul var. Ən salamatı bunların mola keçirək uşaqlar. Bilirik ki, 6,2 vurulsun 10 üstü 23 qədər molekul neçə moldur? Deməli, 1 moldursa, özümə sual verirəm. Bəs 9,3 vurulsun 10 üstü 23 qədər molekul neçə mol eləməlidir? Və buradan eksi tapıram 1,5 mol. Və uşaqlar, bunlarda hər iki qabda 1,5 mol deməli molekul. Onsuz da burada ikinci qabda oksigendən başqa bir şey olmalı. Burada 1,5 mol yazıram. Amma birinci qabda O2 və O3 ikisi bir yerdə 1,5 moldur birinci qabda. Ona görə mənim tək çarəm qalır. Gəlin buna A mol deyək, buna da nə deyək? B mol deyək. Və bunlar ikisi bir yerdə nəyə bərabərdir? 1,5-ə bərabərdir. Və mənə deyir ki, birinci qabdakı qazların kütlələri cəmi, ikinci qabdakı qazın kütləsi 8 qram çoxdur. Aşağı, ikinci qabda qazın kütləsini tapa bilərik də. Oksigenin emeri 32-də, 1,5-i vur 32-yə, nə qədər eləyir? 48 eləyir. Deməli, ikinci qabda 48 qram qaz var. Və deyir, birinci qabdakı, ikinci qabdakından 8 qram çoxdur. Deməli, birinci qabın kütləsi nə qədərdir? 56 qramdır da, birinci qabın kütləsi. Və salam, A-nı bilmirəm, bilsəydim 32-yə vurardım, üstə gəlinsin. B-ni bilmirəm, bilsəydim O3 48-dir, bərabər edirəm nəyə? 56. Alın da sistem təmin. Birincinin ələli saxlayaq, qoydursun yerində. İkincinin hər tərəfini 8-ə bölək. 4A üzərinə gəlinsin 6B bərabərdir 7. Əvvəz etmə üsulundan gedək. Ya istəyirsiniz toplama edə, fərqi yoxdur. Bizə nə lazımdır? Birinci qabı, bizə oksigen lazımdır, A lazımdır. Önce B'ləri çıxardaq. İkinci yuxarını -6-ya vuraq istəyirsiniz. -6 çıxılsın 6B bərabərdir -9. Aşağıda olacaq 4A üzərinə gəlinsin 6B bərabərdir 7. Tərəf-tərəfə toplasaq, -2A bərabər, bula gedəcəkdə, -2A bərabərdir, -2A da bərabərdir 1. Vəssalam. Deməli, bizim birinci qabımızda 1 mol oksigen olmuş. 1 mol oksigen oldu birinci qabımızda. O da nə qədər? 32 qram eləyir deyilə. Belə 99-cu sualda cavab 32-dir. Əslində, yaxşı sualdır, diqqətli olunası sualdır. Bizə dəqiqə əlimdəydi. Davam eləyək növbəti 100-cü sualına. 100-cü sualda görə söhbət nədən gedir? Deyir ki, hidrogen artıq miqdarı, yəni bu deməkdir ki, bu oksigenin reaksiya daxil ola biləcəyi qədər bizim hidrogenimiz var. Ona işarət. Bu cümlə sən çaşdırmasın. H2 plus O2 bərabərdir H2O yazıram. Buraya 2, buraya 2. Qardaş, 1 mol oksigendən neçə mol su alıram? 2 mol almıram. Özümə sual verirəm. Bəs 6 moldan nə qədər alarım? Sadə getdi. Bu daxil olmaq lazımdır. O biri sualda eyni qaydadır. 2H2 üstə gəlinsin O2 bərabərdir 2H2O. Burada baxıram ki, burada isə hidrogen işləyəcək. 2 moldan nə qədər alınırsa, 2 mol alınırsa, özümə sual verəcəm. Bəs 6 moldan nə qədər alınır? Yenə cavab verəcək 6. Sadə getdi. Gələk 102-ci suala. 300 litr havada olan oksigenin həcmini litrli hesablayın. Heç nə. 21% oksigen sonra 320% taparsan da, 321%-ni tapırsan, bunlar getdi, cavab eləyəcək 62, 102-ci sual. Yəni, asan sual. 63-də dağılıqdır. Mən hansı, 3'ü 21 arasında hansı riyaziyyatdır bu 62 eləyən? Gələk 103-cü sual. 103-dür, 104-dür, ozon məsələləri, ozonotor məsələləridir. Bu məsələlər bir neçə formada həll etmək olar. Birinci həll etmə üsulu olar, soldakı atom sayını sağdakı atom sayına bərabərləşdirməkdir. Yəni, bu klassik bir yoldur. Hamı bundan istifadə edir. Burada sol tərəfdə oksigenin sayını tapanda 70'i vururam 2'yə. Sol tərəfdə nə qədər oksigen var? 140 oksigen atomu var. Gəlirəm sağ tərəfə. 40'ı vururam 2'yə. 80 oksigen buradadır. 80 oksigen atomu buradadır. X'i də 3'ə vururam. 3x də buradadır. Sol tərəf sağ tərəfə bərabər olmalı. 140 bərabərdir 80 plus 3x. Buradan x bərabər 20. Bu birinci üsul. Keçirəm ikinci üsul. İkinci üsul reaksiyamı yazıram. O2'dən nə alıram? O3 alıram. Buraya 3 atıram. Buraya 2. Göründüyü kimi 70 mol oksigen ozonotor cihazdan keçirsələr də, qurusu keçirsələr, burada 40 mol oksigen reaksiyaya daxil olmayıbdır. Onun 70-dən 40'ı çıxıram, qalır 30. Deməli, 30 mol oksigen reaksiyaya daxil olubdur. Burada da 3 moldan 2 mol alınırsa, 30'dan nə qədər alınır? X deyirəm, X də bərabər buradan 20. Yəni, keyf sənindir. Hansı ilə istəsən, işləyə bilərsən. Bu da ikinci üsul. Çox üsul var, həməncə uzatmaq lazım deyil. Gəlin növbəti 104-cü sual, bu da eynidir. Birinci üsul 82'yə vurur, 160, bərabərdir. 43'ə vurur, 120. Bu da x 2'ye vurur, 2x. Deməli, 160 bərabərdir. 120 üstə gəlsin 2x. 160'dan 120 çıxanda qalır 40, x də bərabərdir 20.
104-cü sual. Və yaxud da ki, dediyim kimi, burada belə də işləyə bilərsən. O2-dən O3 alarsan. Burada baxırsan ki, 3 moldan 2 mol alınır. Uşaq, zaten bu, belə deyək də, oradan onsuz da alınıb. Bu göydən düşmür ki. Deməli, oksigen reaksiya daxil olmalı ki, bu alınsın da. 2 mol bundan alınan zaman 3 mol bundan reaksiya girirsə, özə sual verəsən, bəs 40 mol alınması üçün nə qədər deməli, oksigen reaksiya daxil olmalıdır. Buradan da tapırsan, uşaq 60. Deməli 80 litr vardı. 60 reaksiya daxil olsa 20-si nə inibdir? Artıq qalır. Yəni kef sənindir, seçim sənindir. Gələk 105-ci suala. 105-ci sual 106, 105-ci sualla 106-cı sual səhv eləmirəmsə 2012-ci ildə birinci qrupların qəbul imtahanında istifadə olunubdur. Səhv xatırlamıramsa. Deməli, CO və CO2-dən ibarət 250 millik qaz qarışığına 100 milli oksigen əlavə olunubdur və reaksiya baş çatdıqdan sonra qarışığın ümumi həcmi 300 milli olubdur. İlkin qarşıda CO-nun mol payı faizlə hesablayın. Qardaş, birinci növbədə bu suala bir neçə yazmaq olar. Məsələn, birinci həll üsulu budur ki, bütün həmkarlar belə həll edirlər bunu ki, bunlar ikisi bir yerdə 250 millidir və üzərinə 100 milli oksigen gəldim və 250-nin üstünə 100 gələndə toplam neçə eləməlidir? 350 eləməli idi. Amma 300 olubdur. Ki, azalma nə qədərdir? 50 millidir. Azalma ilə gedirik uşaqlar, azalma ilə. Azalma ilə gedirik. Azalmaya da səbəb nədir uşaqlar? Burada reaksiya baş verir. CO2 O2 ilə getmir reaksiya. Çünki CO2 plus O2 reaksiyası mümkün deyil. Amma CO gedir. CO plus O2 reaksiyasından nə alınır? CO2 alınır. Burada nə yazıbdır? CO az miqdarda. Az miqdarda o deməkdir ki, CO tamamilə bitəcək uşaqlar. Tamamilə bitəcək. Yəni ondan qalmayacaq. Burada əmsallaşdırsam, buraya 2 yazıram, burada 2 yazıram. 2 mola 1 mol lazımdırsa, elə deyilmi? 350 olmayır, amma 350-dən 300 çıxıram, qalır 50. 50 azalma. Azalma nəyə görədir? Burada CO-nun reaksiya, oksigenin CO ilə nədir? Reaksiya daxil olmasıdır. Deməli, 50-yə nə yazıram? X. X də bərabərdir buradan. Deməli, 100. Aydın oldu mu? Şu an mən CO-nu az miqdar götürməsi o deməkdir ki, CO bitibdir deməkdir. Aydın oldu mu? Bitibdir deməkdir. Ondan qalmır deməkdir. Mən də özümə sual verəcəm ki, 50 deməli, oksigen reaksiya girəndə nə qədər CO-dan reaksiya daxil? Tapıram 100. Deməli, bu 100-dürsə, bu neçədir? 150-dir. Ümumi 250-dir. 250-yə 100% deyirəm. Ondan sonra CO da 100'dür. 100'e de bir A deyirəm. A da bərabərdir buradan 40%. Belə bir şey alın. 105-ci sual. Bir belə yaza bilirsən. Bir digər üsulu sənə deyirəm. Digər üsul. Diqqətdən qulaq as mənə. Digər üsul uşaq biraz riyazi üsuldur. Demək ilk önə tənini yazıram. CO üstə gəlinsin. O2 bərabərdir CO2. Buraya 2 atdım. Burada 2 atdım. Bizim əvvəldə CO və CO2'miz var. Kiminsə nə qədər olduğunu bilmirəm. Gəlin deyək, bu X litrdir, bu da Y milli, millilitir deyək. Belə. Bu da Y milli. Və ikisi bir yerdə nə qədərdir uşaqlar? İkisi bir yerdə 250 milli. Buna istifadə edəcəyini birazdan. Başlanğıc, sərfiyyat, alınan tarazlıqla yürüsək. Elə deyilmiş uşaqlar. Bax, bizə dəqiqə. Özür, qorxma başa düşərsən. Deməli, bura X qoyuram. Adı nədir? Bura nə qədər oksigen əlavə olundu? 100 əlavə olundu. Bura 100 qoyuram. Burada hələ yoxdur. Uşaqlar, bu CO2 əmələ gələn CO2 hələ yoxdur. Mən 0 deyirəm. 2, 1, 2. Yəni CO-dan 2 mol sərf olunsa, oksigendən 1 mol sərf olunur. Və adam mənə deyib CO az miqdarda. Mənə işarə ki, CO bitib. Bunun başqa versə, reaksiya başa çatıbsa, başqa işlətlər. Reaksiya başa çatıbsa, demək burada kimsə bitibdir. Bu da CO az miqdardan, deməli CO-nun bitdiyinə işarə edir sənə. Bundan X gedibdir, X gedibdir. Və deməli, bundan nə qədər edəcək? 0.5 X gələcək uşaqlar. Bundan da X alınacaq. Və CO-dan qalmadı. Oksigendən 100 minus 0.5 X artıq qalır. Bundan da X alınır. Və reaksiya bitəndən sonra 300 milyon. Reaksiya bitəndən sonra oksigenin artığı ilə əmələ gələn deməli CO2 başa düşdünüz? Bax, reaksiya bitəndən sonra oksigenin artığı 100 minus 0.5 X plus X. Bax, incə nüans. Bir də axı Y milli də əvvəldə var da axı CO2, o da reaksiya daxil olmamışdı da. Və hamısı bir yerdə 300-dür, qardaş. X plus Y nəyə bərabərdir? 250-yə bərabərdir. 100 minus 0.5 X üzərinə gəlinsin. 250 bərabərdir 300. Buradan da deməli 250-dən 300-dən 250 50 qalır. 100-dən də 50 çıxanda 0.5 X bərabərdir. 50 X də bərabərdir 100. Get kef elə hikmə deməklə bu həlli. Belə. Məncə bu son nöqtədir, pesatdır, yəni bunun o tərəfi yoxdur. Rahat həll, mükəmməl. 107-ci sualda birinci qrupların qəbul imtahanında istifadə 2022-ci ildə səhv xatırlamırsam istifadə olunubdur. Uşaqlar, yenə də bunu köhnə qayda ilə atom saylarını bərabərləşdirə işləyə bilərsən. N-i vurursan 2-yə bərabərdir. N-4-ü vurursan 3-ə, N-4 vurulsun 3, üstə gəlinsin. 3-ü də vurursan nəyə? 2. Ən rahat yol 2-yə bərabərdir. Deməli, 3-yə minus 12 üstə gəlinsin 6.
və buradan n bərabərdir 6. 107 cavab oldu 6. Gələk 108-ci suala. 108-də nədir? 50 litr oksigen qazı ozonotor cihazından keçiləndə onun 60% ozona çevrilir. O2-dən alıram O3, bura 3 atıram, bura 2 atıram. Maşallah 60% çevrilir. 50-nin 60% nə qədər? 50-nin 60% eləyir, deməli 30 eləyir də 50-nin 60%. Deməli qardaş 3-dən 2 alınırsa 30-dan nə qədər alınardı? 30-dan da alınacaq 40. Yox, üzr istəyirəm 20 alınacaq. 30-dan da alacaq 20. Qardaş, burada nəyə diqqət eləməlisən? Bax, oksigenin, burada diqqət olması bir məsələ var ki, oksigen 50 deyildi. 10-30 reaksiya daxil olursa 20 litr O2 qaldı. Bir də 20 litrdə O3 alındı və ikisi bir yerdə nə qədər? İkisi bir yerdə eləcək 40 litr. Gələk 109-cu suala. Kalium kloratın tam parçalanması. Kalium kloroidu parçalayırıq. Nəyə parçalanır? Kalium klor, bir də oksigenə. Bura 3 atıram, bura 2 atıram, bura 2 atıram. Parçalanması nəticəsində əmələ gələn oksigenin hamısı. Şu an nə qədər oksigen olduğunu bilmirəm, amma onu aparıb dəmirlə reaksiya aparıb müəyyənləşdirə bilərəm. Yazıram ferin misoda, bura 3 yazıram, bura 2 yazıram. Qardaş, özümə sual verəcəm ki, 69.6 qram ferin 3-4 əmələ gəlmək üçün neçə mol oksigen reaksiyaya daxil olmalıdır? Bu da ki, verib sənə 232-dir. 232 qram almaq üçün nə qədər oksigen reaksiya? 2 mol edir. Buradan x tapıram. 2 vurulsun 69.6 bölünsün 232. Elir 0.6. Hədisi 0.6 edə. 0.6 demək ki, burada nə qədər oksigen söhbət gedirmiş? 0.6 moldan gedirmiş. 0.6 moldan gedirmiş. Və 0.6 mol almaq üçün mən bilməm mənə nə qədər lazım. Y qram deyirəm. Bu da 3 mol almaq üçün mənə nə qədər lazım? İnşallah. Kalium klorsen mənim verib də. 122,5. 122.5 vur 2 elir 245. Qurtardı getdi. Bundan da hesablayacağıq. Deməli, Y tapmaq lazımdır. Bölürəm. 49. Y bərabərdir 49. Y vurulsun 3 bərabər 245 vur 0.6-da. Gələk 110-cu suala görə 110-dan eynəyəcək. Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Sintez qazı bilirik ki, CO plus hidrogendir. Ona görə burada sintez qazının tərkibində daxil hidrogen. Kainatdan geniş qalmış element, müzakirəsiz hidrogendir. Gələvi metala bilavasitə qarşıda hər ikisi daxil ola bilər. Natrium plus, məsələn, oksigen də gedir, natrium 2O2 alınır və yaxud da kalium da eyni qayda ilə natrium sakit də edir, əmələ gəlir natrium H. Ona görə bu ortaya edir. Kosmik gəmilərdə və sualtı qayıqlarda balonda istifadə edən yəqin ki, oksigen olardı nəfəs almaq üçün. Yəni, bu müzakirəyə ehtiyac yoxdur. Yanmaya və tənəffüsə kömək edən havadan ağır qaldı. Təbii ki, tənəffüsə kömək edən kimdir? Oksigen. Qadı getdi. 1-ə deməli getdi A ilə B, 2-yə deməli getdi. Daha sonra 1-ə A getdi, 2-yə B-sə getdi, 3-ə də deməli nə getdi? D-yə getdi. Keçək 111-ci suala. 111-ci suala deyir ki, gələvi metallar. Gələvi metallar deməli NS1-dir, ümumi şəkildə. Lityum, natrium, karbon, 2S1, 3S1, 4S1 belə deyək də. Və hidrogen bilirsiniz ki, 1S1 birinci elementdir. Halogenlər də ki, 7-ci qrup elementləridir. NS2, MP5-dir. 2S2, P5, 3S2, 3S5 belə deyək də. Xarici enerji səviyyədə bir elektron var. Bu gələvi metalların hidrogena aiddir. Çünki xarici təbəqədə bir dənə elektron var. Bu P elementi uşaqlar, burada P elementi heç birinə aid deyil. Sırf halogenlərə aiddir. Belə bir şey də yoxdur. Məncə burada səhv gedir. Bu S elementi olmalıdır. Bu S olsa belə olur. Yəni S olsa bura gedir. Çünki bu da S elementi, bu da P elementi uşaq halogenlər. İki atomun bəsit maddə əməliyyatı bu halogenlərinə hidrogen aiddir. H2, flor 2, xlor 2 elə deyil. Xarici enerji səviyyəni tamamlamaq bir elektron çatmır. Aşağıda bu ehtimal ki, burada biz nə düşünübdür? Bax, hidrogen 1s1-dir. Bunun bir dənə olsa bir dənə təbəqə, bir dənə elektron çatmır, bir dənə orbitallı, bir dənə çatmır da. Gələvi metallar, məsələn, tutalım ki, ikinci dövrü göstərsəm, 2s1, axı burada 2p-də var. Burada artıq bir yox, daha çox lazımdır. Elə deyil mi? Tam tamamlamağa da. Yəni, S yox, bütün təbəqəni tamamlamağa daha çox elektron lazımdır. 3s1, 3p0 eyni qayda. Yəni, burada daha çox elektron lazımdır. Amma hidrogenə bir dənə lazımdır. Halogenlərdə, əslində qanabes halogenlərdə də biraz mübahisəyə getmək olar. Xarici səviyyədə böyük ehtimal ki, bu elə ancaq S-dən P-ni götürür. Məsələn, tutalım ki, 2S2, 2P5 götürsək, məsələn, flor götürsək, bəli, burada bir dənə çatmır. Amma birdən bunu flor götürsək, aləm deyəcək bir-birinə. Mən belə düşünürəm ki, bu sualda bir balaca qüsur var.
Yəni sırf halogen desək, çünki halogenlərdə elə 3-cü dövrdə 3 dənə təbəqə var. Xarici səviyyə 3 dənədir. 3 təbəqə var orada. 3S, 3B, 3D də var hətta orada. Yaxşı olur bunu flyor yazsaydı, məncə daha mənfəətli olur. Çünki sırf halogenlər deyib də aləm dəyəri burada bilmir. Tamam, bunları düşünək də ki, bir elektron çatmır burada. 2S, 2P5, bir dənə çatmır. Ona görə bu da bura gedəcək. Birləşmədə sabit valent, sabit valent kimdir? Qələm metallarla deməli hidrogendir. Digərləri isə halogenə bizdə flyor sabitdir yenə də və plusdakı xlor brom isə 1,3,5,7-dir. Yəni məndən olsaydı bu sual biraz sanki o deyil. Gələk 112-ci suala. 112-ci sualda nə edəcəyik? Bir mol maddənin parçalanması. Şu hər birinin parçalanmasını yazaq. Deməli A variantı kalium, manqan, O4. Nəyə parçalanır? Manqan, O2, bir də O2. Ondan sonra kalsium nitratın parçalanması yazıram. B variantı. Kalsium nitratın parçalanmasını yazırıq. Kalsium nitrat, kalsium NO2 2 dəfə, bir də oksigen. C yazıram indi. Natrium nitratın parçalanması yazıram. Natrium nitrat nəyə parçalanır? Natrium NO2, bir də O2. Buraya 2 düşür, buraya 2. Və ən nəhayət, istəyirəm 2 yazmayaq. Burada oksigenə düz gəlin. Bura 3-dürsə, işte olsun nə fərq varsa tənasü qrup taparıq da. Gələk D variantı. Kalium kloroidin parçalanması nəyə parçalanır? Kalium klorla oksigenə. Bura deməli düşür 1,5. Şu an burada 3 oksigen, burada 2 dənə. Hər tərəf 2-yə də vura bilərsən. Məncə ehtiyac yoxdur. Və ən nəhayət HNO3-ün parçalanması. Bununla inşallah keçər. İnşallah HNO3 parçalananda NO2, O2 bir də su alın. Deməli, burada hidrogen 2 dənə gətirib buraya 2 yazıram. Burada artıq oksigen nə qədər? 2, 3. Burada azot 2 dənə buraya 2 yazıram. 2-ni 3-ə vururam. 6-dan oksigen soldadır. 2-ni 2-yə vururam. 4. Bu da bir 5. Ola. Bura 0,5 yazıram. Bildinizmi? 0,5 2-yə vuranda 1 eləyir. 4, 1, 5. Bu da bir 6. Hə, xoşun gəlmə hər tərəfi 2-yə vura bilərsən. Problem deyil. İndi qulaq. 1 molun parçalanmasına. Deməli, baxaq. Bunun 2 molu parçalanana qədər oksigen əmələ. 1 mol əmələ gəlmir. Bəs 1 mol parçalanana qədər əmələ gəlir. 11,2. Deməli, ola. Elə 1-ə A gedəcək. Burada 1 moldan 1 mol alınır. Elə 1 molda nə qədər normal şəraitdə? 22,4 litrdir uşaqlar. Aydın oldu mu? Bu bura gedəcək. Gəlirəm, natrium nitratın parçalanması. 2 moldan 1 mol alınsa, 1 moldan nə qədər alınardı? 0,5 mol alınardı. 0,5 molda 11,2. Sonra bunun 1 moldan 1,5 alınır uşaqlar. 1,5 molda nə qədərdir? 30,6. Hər şeyin ölçün demək 2 molundan 0,5 alınırsa, 1 molundan uşaqlar 0,25 alınır. O da ki 4də 1 eləyir də, 5,6 eləyir. 1 mol 24-sə 0,25-də vuranda 5,6 eləyir. Bu heç nə etmir uşaqlar. 1-ə getdi A, C, 2-yə getdi B, 3-ə də getdi D. Bax belə, diqqətli olmaq lazım 112-ci sualda. Gələk 113-cü suala. 113-cü suala bəlkə bizə lazımdır tənlik, bunları silməyə istəyirsiniz. Deməli, bizə dəqiqə yenə desəm bizə tənliklər lazım olacaq burada. 113-də nədir? Hə, bu da yenə parçalanma tənlikləri verdi. Yenə ən azından olanlara baxaq. Deməli, burada olanları götürək. Kalium klorid 1 moldan 1,5 alınır. 1,5-də nə qədər? 33,6. Deməli, bu bura gedəcək. Ondan sonra kalsium nitrat da burada 1 moldan 1 mol, 1 mol 22,4. Bu bura gedəcək. Ondan sonra HNO3-də 2 moldan 0,5 alınırsa, 1 moldan 0,25 alınırsa, bu da heç birinə getmədi. Bu ümumiyyətlə getdi. Və qaldı 2 dənə lazım. Ola da yazaq getsin. Deməli, uşaqlar, burada nə indi? Elə burada yazaq istəyirsən. H2O2-nin parçalanması nəyə parçalanır? H2O ilə oksigenə parçalanır. Deməli, 2, 2. 2 moldan 1 mol alınsa, 1-dən nə qədər alınır? 0,5 alınır da. 0,5-də 11,2 eləyir. Bu gedəcək bura. Və ən nəhayət CV2 oksigen parçalanır. Bu da nəyə parçalanır? CV oksigenə parçalanır. Bu 2, bu da 2. Burada 2-dən 1 alınırsa, 1-dən 0,5 alınacaq. Bu da ki, deməli, 11,2 eləyəcək. Yəni, uşaqlar, 7-ə bura gedəcək. Deməli, 113-də 1-ə, B-yə, 2-yə, C, 3-ə də A getmiş oldu. Gələk 114-cü suala. Tam yanma reaksiyona daxil olan oksigen kütləsi 24 deməli, qramdır, 24 qramdır və biz indi bir-bir yanma tənləri yazırıq. Deməli, P plus oksigen. Şu an tam yanma deyilənə görə, yəqin ki, oksigen burada artıq miqdardır. Bu alınır P2O5. Burada 5 oksigen, burada 2 dənə. Bunu 2-yə vururam, bunu 5-ə vururam, bunu 4 yazıram. Bu birincisi uşaqlar, bu A-dır. Gəlirəm indi B-yə. B-də nə yazıram? C üstə gəlinsin. O2 bizə nə verir? CO2 verir. Ən nəhayət C, lityum plus oksigen bizə nə verir? Lityum 2, O verir. Buraya 2 atıram, burada 4 düşür. D variantı, və D-ni aşağıda yazaq istəyirsiniz. D variantı, burada yazaq da istəyirsiniz. D-ni burada yazaq. D variantı
Alüminium üstə gəlinsin, oksigen alınır. Alüminium 2, O3, burada 3 oksigen, burada 2 dənə. Bunu 2-yə vururam, bunu 3-yə vururam, bunu 4-ə. Ən nəhayət Y variantı silisium plus O2 bərabərdir silisium O2. Arkadaşlar bunun 4 molun yanmasına qədər oksigen sərf olunur. 5 mol. Yəni 5 vur 32. 160 qram sərf olunsa, bəs 1 mol nə qədər sərf olunur? X bərabərdir buradan. Sən lap elə buna A deyək, lap elə rahatçılıq olsun. Sən buna A deyək. A bərabərdir buradan. 160-ı 4-ə böləcək. Uşaqlar. 160 böl 4 elədik 40. Deməli 40 elədik. Bax 40 kimə aiddir? Deməli bu getdi. Bu birinci deməli Z-dir. Z-ə nə gedəcək uşaqlar? Z-ə gedəcək deməli A gedəcək. Z-ə gedəcək deməli A. Fosforda uşaqlar. Z-ə getdi A. Onu keçirəm bura. Burada 1 mola nə qədər idi? Uşaq 32 qram gedir. 32 kimə aiddir? Y-ə aiddir. Y-ə deməli gedəcək B. Gəldim ən nəhayət. Baxıram hissəyə. Burada 4 mola 32 isə 1 mola nə gedəcək? Uşaq 1 mola gedəcək deməli 78. Daha doğrusu 8 uşağı üzr istəyirəm. Bu heç kimə getmir. Yoxdur. Gəlirəm burada. 4 mola nə qədər edir? 96 gedirsə 6 vur 16. Bəs 1 mola nə qədər edir? 24. 24 uşaq deməli X-ə aiddir. X-də kimdir? D variantı. Ən nəhayət burada 1 mola 32 gedir və 32 də kimə aiddir? Bura aiddir. Deməli uşaq deməli 1-ə getdi D, 2-yə getdi B-yə, 3-ə də getdi A. Bu belə. Davam eləyən və ən nəhayət sonuncu. Uşaq desən burada yenə yeni tənliklər var. Elə varsa da bir də elə burada da hesablama işləri aparaq. Deməli litium var. Litiumda görünür kimi 8 lazımdır. Deməli bu bura gedəcək. Sonra gəlirəm növbəti. Silisiumda 1 mol 32 lazımdırsa deməli bu bura gedəcək. Ondan sonra keçək. Alüminium burada var. 4-ə 96, 1-ə 24. Uşaq alüminium heç kimə getməyəcək. Bu alüminium getdi. Qaldı bir dənə maqneziumdan sink. Uşaqlar maqneziumdan sinkdə tənli eynidir deyə. Maqnezium plus oksigendən nə alınır? Maqnezium o alınır. Buraya 2 atıram, buraya 2. 2 mola 30 gedirsə 1 mola 16 gedəcək. Deməli bu da bura gedəcək. Plus da sink də belədir. Sink plus oksigen də eyni qayda ilə sink o alınır. Buraya 2 yazıram, burada 2 yazıram. Burada 2 mola 30 gedirsə 1 mola 16 gedəcək. Bu da bura gedəcək. Bu belə uşaqlar. Belə işlə bu videodan gəlir. Sonuna çatdı. İnşallah növbəti videomuzda suyu izah eləyərik. Sağ olun, salamat qalın uşaqlar.